Pəyədə, bax, əsas da xanımların sevimli qabları, saxsı qablar gəldi. Bəylər də bunlar üçün ölür. Niyə? Çünki xanımlar qəşəng evdə bişirir, ləzzətli, bax, buğlamasıdır, pitisidir, lüboy şey. Bu qablarda orijinal öz Ukrayna istehsalıdır. Pə, bax, şah plov. Ləzzətli. İçində bişirirsən bax. Şah plovu qəşəng belə lavaşdan düzün. Hop çevirdim, hazırdır. Bu beləsinə. Bax dopular və ya da bunun içində qəşəng aş dəmlə. Bunun içində borş pişir, nə bilim düyü dəmlə, əla daca piti pişirməsinə 3-4 nəfərlik. Piti qablarımız pə ya da buna bax, Bellissimo. Orijinal, qəşəng və dekorativ ləzzətli əl işləri. Bir də bax belə bizim saxsı qəşəng mən sevdiyim gözəl bizim tavalarımız. Mən də bişirmişdim, paylaşmışdım. Qəşəng buğlama çıxırdı. Bişirirsən və servis edirsən qəşəng tabaqlarda. Hamısı əl işi, gözəl Ukrayna istehsalı. Belə qəşəng qədimiskoy vid verir. Ya Qədurxa. Saylar azdır, qiymət əladır, endirimdədir. Gəl götür, aparca.